Nazirlər Kabinetinin qəbul etdiyi qərara əsasən SOCAR-ın dövlət büdcəsində olan 675 milyon manat borcu silinib. Bu haqda Kontaktaz məlumat verib. Borc şirkətin 2014-cü ildə Mərkəzi Bankdan götürdüyü kreditlər nəticəsində yaranmışdı. 2017-ci ilin yanvarında Nazirlər Kabinetinin sərəncamına əsasən Hökumət SOCAR-ın Mərkəzi Banka 645 milyon manat məbləğində əsas borcunu dövlət büdcəsindən ödəyib. Bu borcu tələb etmək hüququ Maliyyə Nazirliyinin şəxsində dövlətə həvalə edilib. Sənədin mətnində belə görünür ki, Maliyyə Nazirliyi neft şirkətinin nizamnamə kapitalını tədricən artırmağı öhdəsinə götürüb. SOCAR-ın bu çoxgedişli kredit əməliyyatlarından qazanclı çıxdığı ehtimal olunur. 2012-ci ildən etibarən Nazirlər Kabinetinin sərəncamları ictimaiyyətə açıqlanmır. Bu sənəd ekspert iqtisadçı Qulu İbrahimin sayəsində ictimaiyyətə çatdırılıb. Onun fikrincə, bu əməliyyat ictimai vəsaitlərin israf edilməsinin parlaq bir nümunəsidir.